Salam olsun izləyən hər kəsə. Deməli, dərsliyimizin 111-ci səhifəsində hasili təqribi hesablama. Deməli, izaha baxmayaq, birbaşa tapşırıqlara keçək. Vuruqları yuvarlaqlaşdırmaqla hasili təqribi hesablayın. Təqribi hasili dəqiq hasil ilə müqayisə edin. Birini seçək nümunələrdən 66/42. 66-nı yuvarlaqlaşdıranda vur 42, belə yazıq əvvəlcə. Deməli, burada 66-nı yuvarlaqlaşdırsaq, 50-yi neçə? 70. Çünki təhliyi 6-dır. 5, 6, 7, 8, 9 olarsa özündən sonraki onluğa tamamlanır. Vurulsun, 42-ni yuvarlaqlaşdıranda eləyir 40. Bərabər olur, 7 dəfə 4-ün 28, 2800. Deməli, bu hasil təqribi 2800-ə bərabərdir. Həqiqi hasili tapmaq üçün 66-nı 42-yə vurmalıyıq. Vuraq alta alta 2 yazıq, 1 yadda, 12 bir də yadda 13. 4 dəfə 6-ın 24, 4 yazıq 2 yadda, 24, 2 də yadda 26. Toplasaq bunları eləyir 2, 7, 7, 2. Həqiqi hasilimiz oldu 2772. Deməli, həqiqi hasil təqribi hasildən kiçik oldu. Səbəb də odur ki, bunların hər ikisində, baxın, 66 yüksək, özündən böyük ədəd götürdük. Hər ikisində yox, bağışlayın, birində. 42-də isə özündən kiçik ədəd götürdük. Bu 4 vaid artdı, bu 2 vaid azaldı. Ona görə təqribi qiymət 2800 oldu. İstədiyimiz başqa birini də götürə bilərik. Məsələn, 39 vurulsun, 99-u götürək. 39 vurulsun, 99. 39 yaxındır 40-a. 99 da yaxındır 100-ə. Bunun cavabı eləyəcək 4 vurulsun, 1, 4. Yanında 1, 2, 3 dənə 0 eləyəcək 4000. Təbii ki, bu dəqiq cavabdan böyük olacaq. Niyə? Çünki 39 da artdı, 99 da artdı. İndi 39-u vuraq 99-a. Görək necə eləyir. 1 yazaq 8 yadda, 27, 8 də yadda, 3 qoyduq 35. 9 dəfə 9-un 81, 1 yazaq 8 yadda, yenə də həmin şey alınacaqdır, 351. Deməli, 1, 6, 8, 3. Eləyir 3861. Həqiqətən görürük ki, dəqiq cavab, təqribi cavabdan kiçikdir. Keçək digər tapşırığımıza, yəni 2 nömrəli tapşırığa. Vuruqları ən yüksək mərtəbə vahidinə qədər yuvarlaqlaşdırmaqla hesablayın. Birinci misal üzərində izah eləyək. 17 vurulsun, 212. Ən yüksək mərtəbə, 2 rəqəmli ədəd də 17-dir. Ən yüksək mərtəbəsi 10-luqdur. Deməli, bunu 10-luğa qədər yuvarlaqlaşdıracaq. Eləyəcək 20. 212 3 rəqəmli ədəddir. Ən yüksək mərtəbəsi təhlik 10-luq 100-lükdür. Deməli, bunu 100-lüyə qədər yuvarlaqlaşdıracaq. 100-lüyün qarşısındakı ədəd 1-dir. Deməli, bu təxminən 200-dür. Onda bunun təqribi qiyməti 2 vurulsun 2, 4. Yanında da 3 dənə 0 olacaqdır. Təqribən 4000. Başqa bir nümunəyə baxaq. Məsəl üçün, buradan götürək 39 vurulsun 7901. 39 2 rəqəmli ədəddir. Deməli, 10-luğa qədər yuvarlaqlaşdıracağıq. Təxminən 40-dır. 7901 4 rəqəmli ədəddir. Təhlik 10-luq 100-lük 1000-lik. Deməli, 1000-liyə qədər yuvarlaqlaşdıracağıq. Bu da eləyir 8000. 4 dəfə 8-ni eləyir. 30 təqribən eləyir. 32 burada. Yuxarıda təqribən yazırıq. 1, 2, 3, 4. Yanında da 4, 0. Deməli, bunun təqribi qiyməti olur 32.000. Digər tapşırığımız məsələdir. Kamran həftədə 38 saat işləyir. Deməli, bir həftədə 38 saat işləyir. O işlədiyi hər saat üçün 11 manat alır. Deməli, hər saat üçün 11 manat alırsa, 38 saat üçün 38 vur 11 alır. Amma deyir, Kamranın həftəlik maaşı təqribən neçə manatdır? Təqribən dediyinə görə 38 təqribən 40-a yaxındır. 11 də təqribən 10-a yaxındır və bunların hasili neçə eləyir? 40 vurulsun 10, yəni 4 vurulsun 1, yanında 2, 0, 400 manatdır. Kamran bir ayda təxminən neçə saat işləyir? Təxminən, bir ayda təxminən nə qədər, neçə həftə var?
4 həftə var. Onda 40-ı vururuq 4-ə. Bu B-nin cavabıdır. Bu isə A-nın cavabıdır. Bir ayda 4 həftə olduğuna görədir. Bir həftədə təxminən 40 saat işlədiyinə görə eləyir 160 saat. 1600 yox. 160 saat işləyir. Sonra nə deyir? 1. Aha, başqa tapşırıqa keçirik. 4 nömrəli. Fermadakı 102 inəyin hər biri gündə 9 litr süd verir. 102 inək var. Hərəsi 9 litr süd verirsə, nə qədər süd verir? 102-ni 9-a vurmalıyıq. İndi deyir, fermadakı inəklər 30 gün ərzində təxminən neçə litr süd verir? Təxmini dediyinə görə 102-nin yerinə nə yazırıq? 100. 9-un yerinə nə yazırıq? 10. 9-10-a yaxındır. Bu da eləyir 1000 litr. Deməli, fermadakı inəklər bir gündə 1000 litr süd verir. 30 gün ərzində isə 30 vurulsun 1000 bərabərdir 30.000 litr süd verir. İkincidə deyir, fil bir dəfəyə təxminən 200 litr su içir. 200 ilə yuvarlaq ədəddir. O il boyu təxminən 150 dəfə su içir. Deyir, fil ildə neçə litr su içir? Deməli, 200-ü vuracaq 150-yə. Deməli, 2-ni vururuq 15-ə, eləyir 30. Yanında 1, 2, 3, 3 dənə 0. Deməli, fil bir ildə 30 min litr su içir. Digər tapşırığımız, hərflərə uyğun ədədləri müəyyən edin. Baxırıq, burada yazıb ki, A vurulsun A bərabərdir 3600. Əgər qız da burada fikirləşir, A vur A 3600-dürsə, bu hansı eyni ədəddir ki, onu öz-özünə vuranda 3600 eləyir? Hələ sıfırları saxlasaq, 6-nı 6-ya vuranda 3600 eləyir. Deməli, A bərabərdir 6, amma biz 60-ı 60-a vurmalıyıq ki, 3600 olunsun. Belə olan halda B vurulsun A, bu A-nın yerinə yazırıq. B vurulsun 60 bərabər 3600. İndi birinci vuruq, ikinci vuruq, hasil. Məlum məçul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölməliyik. Yəni, 3600-ü bölürük 60-a. Necə bölürük? 1 0 burada, 1 0 burada 7. 36-nı 6-ya böləndə 6, 0 da gəldi yanına. Deməli, B bərabər oldu. Bağışlayın, burada 3600 yox, 4800-dür. Mən orada səhv gördüm. Bu da 4800-dür. Deməli, 48-i də 6-ya böləndə düşür 8, yanında 1 0. Deməli, B 80-ə bərabərdir. İkincidə, D vurulsun D bərabərdir 810 min. Fikirləşirik, o hansı ədəddir ki, öz-özünə vuranda 90, 81 eləyir. Deməli, D bərabərdir 90 yox, 900. Niyə? Çünki 9-u 9-a vuracaq 81. 900-ü 900-ə vuranda da sıfırların sayı 2-dən 4-ə qalxacaq. Burada da 4 dənə sıfır var. Deməli, D 900-dür. Onda F vurulsun 900 bərabərdir 270 min. Burada yenə birinci vuruq, ikinci vuruq hasil F bərabərdir. 270 mini bölürük 900-ə. İndi baxırıq. Burada 2 sıfır var, burada da 2 sıfır var. Bunları bozduq. Burada qaldı 27 böl 9. F bərabərdir. 27-ni 9-a böləndə düşdü 3, yanında da 1, 2 sıfırı qoyduq, oldu 300. Deməli, F-in qiyməti 300-ə bərabərdir. Digər tapşırıqda, üçüncüdə deyir ki, 500 vur C bərabərdir 45 min. Olarsa, C vur Y 1800 olarsa, Z bərabər suala, Y bərabər suala. Yəni, birincidən C-ni tapa bilərik. Birinci vuruq, ikinci vuruq hasil. C bərabərdir 45 min böl 500. 500-in yanında 2 sıfır var. 45 min də yanında 2 sıfır var. Ata bilərik bunları. Onda C bərabərdir. 45-i böldük 5-ə. Düşdü 9. Yanına qoyduq 1 sıfır. Deməli, C 90-dır.
İndi bu C-nin yerinə yazırıq 90. Olur 90 vur Y bərabərdir 1800. Buradan alırıq ki, Y bərabərdir 1800 böl 90. İndi baxırıq, 90 yanında bir 0 var. 1800-ün də yanında bir 0 olduğuna görə onları ata bilirik. Buradan alırıq, Y bərabərdir 18-i 9-a böldük. Düşdü 2, yanına da bir 0 qoyduq, oldu 20. Deməli, Y 20-yə bərabərdir. İndi baxırıq, 6-cı tapşırığımıza. Xanaların yerinə elə hesab əməli yazın ki, müqayisə doğru olsun. 465, bu da 48, kiçikdir 500-dən. Fikir verin, əgər bunu toplasaq, burada 6 onluq, burada 4 onluq artıq 500-ü aşacaqdır. Deməli, burada çıxma işarəsi qoymalıyıq. Bura baxırıq, 300, burada 40, bu da 10.000. Biz bunun arasında toplama çıxma yox, burada vurma qoymalıyıq. Çünki 3-ü 4-ə vuran deyəcək 12 və yanında 3 0. Burada isə 10 yanında 3 0 var. Deməli, bu deyəcək 12.000. Bura baxırıq, 21, 200, böyükdür 2000-dən. Deməli, burada da hansı işarəni qoymalıyıq? Toplama qoysaq, əgər bu 221 eləyər, burada da vurma işarəsini qoyacaq. Vurma işarəsini qoyanda təxminən bunu 0 götürsək, 20 vurulsun 200 neçə eləyir? 4000, bu isə 2000-dir. Deməli, burada da vurma işarəsini qoymalıyıq.